Prezident İlham Əliyev cənablarının sərəncamı ilə Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin səlahiyyətlərinin artırılmasından sonra paytaxtda aparılan tikintilərin normativ qaydalara uyğunlaşması, Bakı şəhərinin ümumi baş planı ilə əlaqələndirilməsi istiqamətində mühüm addımlar atıldı. Komitə rəhbərliyinin qısa zaman ərzində işlək vəziyyətə gətirdiyi tikinti qaydalarının və tikintiyə icazənin sadələşdirilməsi sadə vətəndaşları sevindirsə də, bu sahədə əvvəllər böyük miqdarda vəsaitlər qazanan bəzi rayon icra hakimiyyətlərinin heç də ürəyindən olmadı. Hələ də bəzi icra hakimiyyətlərinin başçıları səlahiyyətlərindən sui-istifadə edərək qanunsuz tikintilərə şərait yaradırlar. Yeni Gündem xəbər verir ki, qanunsuz tikintilərə yaşıl işıq yandıran dövlət qurumlarından biri də Xətai rayon icra hakimiyyətinin başçısı Rafiq Quluyevdir. Rafiq Quluyevin qayğısı ilə inşa edilən qanunsuz tikintilərdən biri də Xətai rayonu General Səməd bəy Mehmandarov 520 ünvanındadır. Rafiq Quluyev özünə məxsus olan qanunsuz tikintiyə icazə verib. Fövqəladə Hallar Nazirliyinin Kəmaləddin Heydərovu kimlər və necə aldadır? Anar Quliyev və Eldar Əzizov hara baxır? Qarşı tərəfin mövqeyini dərc etməyə hazırıq.